ötən mövsüm məhsuldar oyunu ilə diqqətləri cəlb edib. Bu insan Marino ilə qarşılaşmada millimizin qələbə qolunun müəllif olub. Hazırda isə Qəbələnin heyətində uğurlu çıxışını davam etdirir. Ruslan Qurbanov 1991-ci ildə Rusiyanın Stavropol şəhərində doğulub. Top bu oğlanı uşaqlıqdan cəlb edib. Əksər yeniyetmələr kimi o da özünü bir neçə idman növündə sınasa da, futbol olan sevgisi digərlərini üstələyib. Stavropol Dinamosunun uşaq komandasında futbol oynamağa başlayan Ruslan, 12 yaşında Rostova köçərək orada eyni adlı klubun yeniyetmələr komandasında, daha sonra əvəzedici heyətində çıxış edib. 2008-ci ildə Rostovun əsas heyətinə cəlb olunub. Amma burada möhkəmlənə bilməyən Ruslan, bir müddət Nika və Taganrog kimi aşağı liqa klublarında icarədə oynayıb. Nəhayət, 2010-cu ildə Neftçiyə keçən və kariyerasını ölkəmizdə davam etdirən futbolçu, həmin vaxtdan Azərbaycanın gənclər millisinə də cəlb olunmağa başlayıb. Amma əvvəlcə Ağqaraların heyətində möhkəmlənə bilməyib. Bu yüzdən icarə əsasında Sumqayıtda çıxış edib, hətta 2015-ci ilin ilk yarısında Xorvatiyada legioner həyatında yaşayıb. Lakin Hajduk Split klubunun heyətində ümumilikdə 7 oyun keçirərək yenidən Neftçiyə qayıdıb. Nəhayət, 2015-2016 mövsümü Ruslan Qurbanov üçün uğurlu olub. 13 qol vuran hücumçu Azərbaycan Premier Ligasının bombarderləri yarışında 3-cü yeri tutub. Hazırki mövsümə Neftçidə start verən Ruslan Qəbələyə transfer olunub. Yeni komandasının heyətində Avropa Ligasının qrup mərhələsində 6 oyuna çıxan 25 yaşlı forward Mainz və Saint-Étienne-lə qarşılaşmalarda fərqlənməyi bacarıb. 2015-ci ildən Azərbaycanın əsas millisinin üzvü olan Ruslan Qurbanov bu ilin sentyabrında Dünya Çempionatının seçmə mərhələsi çərçivəsində San Marino'ya 1-0 hesabı ilə qalib gəldiyimiz oyunda qələbə qolunun müəllif olub. Qəbələnin və yığma komandanın oyuncusu Ruslan Qurbanov bizə damaq zövqündən danışdı. Oyunlardan əvvəl adətən ət, yaxud toyuqla makaron yeyirəm. Makaron mənə güc verir. Bir də meyvələrə üstünlüyü verirəm. Daha çox narı sevirəm. Bildiyim qədər nar şirəsi təzyiqi yüksək olan insanlar üçün çox faydalıdır. Almanın tərkibi dəmirlə zəngindir. Banan da enerji verir. Mütəmadi olaraq həm də tərəvəzlər yeyirəm. Pomidor, xiyar və göyərtini çox sevirəm. Çoxları soğanı, sarımsağı bəyənmir. Mən isə əksinə yeyirəm. Çünki onlar insanı xəstələnməkdən qoruyur. Futbolçunun ən çox sevdiyi, sən demə, sulu və xəmir xörəklərdir. Ən çox bəyəndiyim düşbərədir. İkinci yerdə isə piti gəlir. Xəngəl, mantı da sevərək yediyim təamlar arasındadır. Ruslandan ailəsindəki xanımlardan hansının bişirdiyi təamları daha çox bəyəndiyini soruşduq. Yaxşı sualdır. Həm xanımımın, həm də anamın hazırladığı yeməkləri bəyənirəm. Ən çox deyə bilməyəcəm. Pitinin Şəki mətbəxinə aid olduğu hamıya məlumdur. Bu xörək saxsı qabda bişirilir. Qoyun əti yeməyə xüsusi dad verir. Şəki pitisinin hazırlanması üçün şabalıd, soğan, gavalı, quyruq da gərəkdir. Payız vaxtı gözəl dad və ətir üçün yeməyə heyva da əlavə etmək mümkündür. Pitinin ləzzətindən çox danışmaq olar. Lakin onun verdiyi kalori nəzərə almaq lazımdır. Pitinin 100 qramının enerji dəyəri təxminən 178 kilokaloridir. Hücumçunun damaq zövqü əladır. Bəs özü nə isə bişirməyi bacarır? Qayğanaq bişirə bilirəm. Lazım olsa makaron hazırlayaram. Ancaq yeməkləri adətən xanımımın bişirdiyi üçün mətbəxlə o qədər də aram yoxdur. Xarici ölkələrdə çox olursunuz. Dünya mətbəxindən bəyənmədiyiniz nəsə var? Bəzi xarici ölkələrdə steyki alaçıyı təqdim edirlər. Mən isə bunu heç sevmirəm. Yaxşı qızarmadıqda yeyə bilmirəm. Ənənəmizə sadiq qalaraq Qurbanovdan formada qalmağın sirlərini öyrəndik. Ən əsası rejimlə qidalanmaq lazımdır. Sağlam qidalardan istifadə etmək məsləhətdir. Məşq etmək üçün istək, iradə olmalıdır. Beləcə, hər kəs formada ola bilər. Ləziz təamları yeməklə yanaşı, formanızı qorumağı da... Unutmayın.